sizin de olduğunuz ölkənin bu İrana münasibəti necə olacaq və İrandakı etiraz aksiyalarının və bu rejimin dağılmasına gətirib çıxara bilər mi bu hadisədə? Təbii ki, baxınız, işarə elədiniz bu İran rejiminin Moskovaya bəzi silahlarının satılmasına, bu puallar, biz pəhbat deyirik ya sihalar, bunlar ağır xəsarətlər vurub Ukraynada və bugünləri oxuyurdum ki, onların verdiyi nə deyərlər, nəticə Ukraynada səfalətdir, aclıqdır və qətl-u qarətdir. Buna İranda yaşayan millətlər də kamilən rahatsızdılar və İran bunu danırdı, inkar edirdi. Nəhayətən Abdullahiyan bunu qəbul elədi ki, bəli, biz satmışıq, amma çoxdan satmışıq. O halda ki, minlər bu silahdan veriblər. Mən burada dırnaq arasında toxunum ki, Şuşa bəyannaməsinə bənzər bir şey də bunların Tehran bəyannaməsi gizlidir. Ermənistanla İran arasında olub və bu əxirən Tehran görüşündə və İran qərar olub ki, Ermənistana da bu pəhbatlardan, puarlardan lazım olan qədər versin. Hər halda bu cinayətkar rejim son nəfəslərindədir, son günlərində və həftələrində və ya aylarındadır. Ərzədim qalıb içərinin şəraitinə və ya regionun, bölgənin şəraitinə və dünyanın şəraitinə. Əgər təhcə içərinin şəraiti olursa, bu rejim neçə həftəsində, ya nəhayətən 3-4 ayəsində sadıq ola bilər. Amma regionda hələlik bu rejimə dəstək var, amma bizə yox. Regionda olmasa da bunun arxasında Rus durur, Çin durur və amma Güney Azərbaycanın büyünləri təhcə Quzey Azərbaycanın bəzi pek televizyonları var ki, neçə həftədir sağ olsunlar, şüməkli eləyirlər ki, biz millətimizin səsini çatdıra bilər dünya istimaiyyətinə. Millətimizin səsi boğulma halındadır. Heç bir imkan yoxdur ki, yəni internet yox, YouTube yox, Facebook yox, Instagram yox, Telegram yox və internet TV-lər də yox. O hesabından bu millət səsini nə cür çatdıra bilər dünyaya? Və ya dünya nə cür içərdə olan vəziyyəti anlaya bilər ki, bunlara yardım eləsin. Mənim yalvarıram burada, həm Türkiyə dövlətinə, həm Quzey Azərbaycanda qudrətli hakimiyyətimizə və dövlətimizə ki, Güney Azərbaycanın şiddətlə sizin köməkliklərinizə, yardımlarınıza ehtiyacı var. Aman, biraz bir növ hərəkət eləyək ki, bu millətin səsin dünya istimaiyyətini çatdıranların səsi 12 min kilometr uzaqdan gəlməsin. Biraz bəlkə yaxınlardan da gələ bilsinlər və bu millətin harayın və səsin çatdıra bilsinlər dünya istimaiyyətini. Hər halda yardım olursa, biz Azərbaycana olub qalmayan ihanətləri eləyir.